Ötən gecə Bərdədə avtomobil iki piyadanı vurub. Hadisə nəticəsində xəsarət alan 19 yaşlı Murad Hüseynov və onun həmyaşıdı Nihat Aslanzadə Bərdə Mərkəzi Rayon Xəstəxanasına yerləşdirilib. Onların vəziyyəti orta ağır qiymətləndirilir. Hər iki gəncin bu il ali məktəbə qəbul olduğu, Nihat Aslanzadənin isə 700-ə yaxın bal topladığı bildirilir. Qəzanın baş vermə səbəbləri araşdırılır.